Qubanın Qəşəş kəndində çox möhtəşəm dizayn olunmuş özəl VIP bir dənə A-frame göstərmək istəyirəm sizə. Hovuzu gördünüz. Burada mətbəxi, təmiri əla, superdir. İçəri girər-girməz sizi bax belə möhtəşəm bir mənzərə qarşılayır meşəyə doğru. İçəridəki hər bir nüans çox özənlə seçilmişdir və özəl olaraq dizayn edilmişdir. Qeyd edim ki, A-frame-imiz 3 mərtəbəlidir. Elə birinci mərtəbədə 2 ədəd yataq otağımız var. Hər yataq otağında 3 ədəd yatağımız var və burada da sanuzelimiz yerləşir. İkinci mərtəbədə isə bax bir dənə belə 2 nəfərlik yataq otağımız var və bu yataq otağında da ayrıca ayrılmış bir sanuzelimiz var. Və ikinci mərtəbədə çox özəl VIP bir dənə otağımız var. Bu da 2 nəfərlik otaqdır. Amma həm mənzərəsi öz sözünü deyir, həm də jacuzzi-miz bu otaqda yerləşir və üstəlik eyni ilə bu otağın da ayrıca sanuzeli var. Üçüncü mərtəbədə də çox gözəl işıqlanmış belə 2 nəfərlik bir yataq otağımız var. Qubada heç kəsdə tapa bilməyəcəyiniz möhtəşəm dizaynı olan və super mənzərəsi olan, şəraiti də full olan bütün A-frame-lər bizdədir. Əlaqə saxlamaq üçün ya birbaşa direktə yazın, ya da əlaqə nömrəsi ilə zəng edin.